Tibb Universitetində Azərbaycan Sirr Səhiyyə Nazirliyinin baş cərrahı Mürsəl Qarayevin 100 illik yubileyinə həsr olunan tədbir keçirilib. Azərbaycan cərrahı tibb elmləri doktoru Mürsəl Qarayevin 100 illik yubileyinə həsr olunan tədbir cərrah sənədli filminin nümayişi ilə başladı. Elə ailələr nəsillər var ki, onların nümayəndələri xalqımızın, millətimizin sərvəti və fəxridirlər. Onlar fəaliyyətləri ilə tarixdə qalır və daim xatırlanırlar. Məhz Mürsəl Qarayev də belə şəxslərdəndir. Mürsəl Qarayev 5000-dən çox uğurlu cərrahi əməliyyat edən və əbədiyyət qazanan həkimlərimizdəndir. Bunu Tibb Universitetinin rektoru Gəray Gəray bəyli dedi. Milli Məclis Səhiyyə Komitəsinin sədri Əhliman Əmrəslanov bildirdi ki, cərrahiyyənin elə bir sayəsi yoxdur Mürsəl Qarayev cərrahi əməliyyatlar keçirə bilməsin. Bu, onunla bağlıdır ki, Mürsəl Qarayev həkim ailəsində, ilk pediatrlarımızdan olan Əbülfəz Qarayevin ailəsində dünyaya göz açıb. Onun belə geniş miqyaslı, istedalı cərrah kimi yetişməsində müharibə dövrünə təsadüf etməsi də böyük rol oynayır. Bu, ordu ilə birlikdə hərəkət edən hospitallarda fəaliyyət göstərib. Xalq artisti Oktay Mirqasımov, Fövqəladə Hallar Nazirinin müavini Faiq Tağzadə Mürsəl Qarayev haqqında xatirələrini bölüşdülər. Onun peşəkar həkim olmaqla yanaşı, yüksək mənəvi keyfiyyətləri ilə də seçildiyini söylədilər. Yazıçı publisist Səlim Babulluoğlu müəllifi olduğu Doktor Qarayev kitabını yazdığı müddətdə bu nəslin üzvləri haqqında geniş məlumata sahib olduğunu vurğuladı. Görkəmli cərrahın oğlu Əbülfəz Qarayev atasına həsr olunan kitab və filmin ərsəyə gəlməsinə görə əməyə olan hər kəsə təşəkkür etdi. Pərvanə İmanova, Cəfər Qasımov, Mədəniyyət Xəbərləri.